bu şirkət yenidən mənə 10 min yalancı saxta borç yazıb, cədvəllərdə saxtakarlıq edib. Bu şirkət fırıldaqla məşğuldur. Kanalımıza müraciət edən Quliyeva Günlara Vahid qızının sözlərinə görə o Serena MMC-dən 2014-cü ildə kredit leasing yolu ilə maşın aldığını, 21 bin manatlıq avtomobilə 30 bin manat ödədiyini, Mehmet Coşkun adlı direktorun ondan daha 10 bin manat tələb edərək borcunun qaldığını dediyini və bu yolla şirkətin fırıldaqçılıqla məşğul olduğunu deyir. Günlara xanım qeyd edir ki, məhkəmələr isə prosesi uzadır. 2017-ci ildən ekspert qərarı çıxmasına baxmayaraq, Günlara xanıma bugün 9 aprel 2020-ci ildə aldığını deyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Buyurun Günlara xanım. Salam. Deməli, mən Quliyeva Gülnara Vahid qızı Serena MMC-dən 2014-cü ildə maşın almışam, kredit yolu ilə, leasing yolu ilə. 15.500 manat nağdı qiyməti idi, 21.300 manata başa gəlirdi leasinglə. Hal-hazıra qədər 30.000 manat ödədiyimə baxmayaraq, bu şirkət yenidən mənə 10.000 yalancı saxta borç yazıb, cədvəllərdə saxtakarlıq edib. Buna görə işimiz məhkəmədədir, Nəsimi rayon məhkəməsində. Deməli, bu şirkət fırıldaqla məşğuldur. Sonradan mən bilmişəm ki, işlənmiş, vurulmuş, qəza keçirmiş maşını mənə təzə adı ilə satıb, təzə qiymət, yeni maşının qiyməti adı ilə satıb. 3 ildən sonra qəza etmişəm. Qəzada avtomobilin sığortası ola-ola mənim ayağım yaralanmışdı. Yəni, biraz narahat idim. Bu fürsətdən istifadə edib 7.000 manat cədvəlimi, hansı ki 4.000 manat qalmışdı borcumu ödəməyə, 7.000 manat saxta qiymət yazaraq yenidən dolaşığa salıb cədvəldə məni. Nəsim məhkəməsində işimiz başlanıb noyabr ayının əvvəlində, oktyabr ayının sonları noyabrın əvvəlində. Noyabrın 17-sində məhkəməmiz olubdu. Onlar ərizə veriblər ki, maşın mənim əlimdən alınsın, cərimə meydançasına və yaxud da ki, Sirena'ya verilsin. Sağ olsun, Natavan xan Tağıyeva hakim mənim xeyrimə qərar çıxarıb, onların iddiasını rədd etmişdir. Amma bu məhkəmə ərəfəsində həmin şirkət məni çağıraraq öz şirkətinə barışıq imzalaması üçün çağırır. Mən, qızım və qonşumuz Abdullah adlı Ağsaqqal gedirik şirkətə. Şirkətdə bizi aldadırlar. Qızımı maşından aldadıb, anan çağırır deyə maşından düşürürlər və maşını avtokarla vəhşi kimi aparırlar içəri, darvazanı bağlayırlar və maşının başına nə oynatırlarsa, nə ziyanlıq edirlərsə, maşının indi karufkası dağılıb və bu maşın işləmir hal-hazırda. Deməli, 7-ci aya keçməsinə baxmayaraq, işgah apellyasiya məhkəməsinə göndərir onların şikayəti. 7-ci aya keçibdir hələ. Bir nəticə yoxdur. Noyabr ayının 17-sində çıxarılan ekspertiza qərarı bugün verilir mənə. Hələ bugün 04 tarixdə, aprelin 4-ü tarixində mənə verilir. Mənə düzəməlli bildiriş gəlmir, məhkəməyə çağırış gəlmir, qərarlar vaxtında çatdırılmır. Mən çox xahiş edirəm Məhkəmə Hüquq Şurasının sədrindən. Xahiş edirəm, bu barədə ölçü göstərsiniz, məhkəmələrdə haqsızlıqlar baş vermişdir.